Ose Rita Robinson Jamaikadan Amerikaya gələndə 24 yaşında idi. Mehmanxanada işləyərkən o Luis Robinsonu görür. Ona aşiq olur və onunla ailə qurur. One minute evlənmək təklif etdi və mən qəbul etdim. Bir gün sonra isə hər şey bitdi. 8 ay sonra onun həyat yoldaşı Staten Island bərə gəlmisində işdən evə gələn zaman gəmi qəzaya uğrayır və digər 10 nəfərlə birlikdə Louis Robinson da ölür. Həmin an şoka düşürsən. Düşünürsən ki, onunla yenicə ailə qurmuşdum. İndi isə onu dəfn edirəm. Xanım Robinson həyat yoldaşını dəfn etdiyi vaxt başqa bir şok yaşamalı olur. Həyat yoldaşının ona sakinlik statusu səbəbi ilə sponsorluq üçün bütün lazımi sənədlərə imza atmasına baxmayaraq, onun abı daimi sakin olmaq üçün verdiyi müraciət ərizələri ləğv edilir. Qanuna görə həyat yoldaşının daimi sakin hesab edilməsi üçün cütlük ən azı 2 il ailəli olmalıdır. İmiqrasiya vəkili Geoffrey Feinblumun köməyi ilə Robinson Daxili Təhlükəsizlik Nazirliyinə məhkəməyə verib The decision left her without any Çıxarılan qərarla onun bütün qanuni statusları əlindən alındı. Xoşbəxtlikdən o departamentasiya prosesinə salınmadı. Ancaq çoxları bu prosesə salınır. Onların işləməyə, səyahət etməyə, sürgüllük vəsiqə salmağa hüquqları olmur. Bu yaşamağın gərgin formasıdır. 5 illik məhkəmə prosesləri və müxtəlif məhkəmələrə müraciətlərdən sonra Robinson qələbə qazandı. Oktyabrda Abş senatı dul cəriməsi adlanan qanuna son qoyan yeni qərar qəbul etdi. Surviving Suppose against Deportation qrupunun bildirdiyinə görə, ölkü, ölkəyə qanuna daxil olan, ancaq sonradan həyat yoldaşlarının ölümü səbəbi ilə deportasiyaya məruz qalan 200-ə yaxın dul insana şamil olunacaq. Çox sevinirdim. Fikirləşirdim ki, sonda buna nail oldum. Amma bu sevinç hissəsi çox sürmədi. Çünki ardınca düşündüm ki, nə olsun? they are taking affirmative steps. Onlar ləğv olunmuş işləri yenidən açır və ümid edirik ki, yeni proses qanun çərçivəsində icra olunacaq. Bu Robinson üçün uzun mübarizə olsa da, onun səyləri hədər getmədi. İndi Avış miqrasiya bürosuna çağırılan Robinsonun müraciəti yeni qanunun müddəaları altında yenidən nəzərdən keçiriləcək. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.